Ermənilər Söyüdlü Basar Keçər yolunu bağlayıb. İcmaların genişləndirilməsinə etiraz edən Ermənistanın Göyçə vilayətinin Şişqaya kəndinin sakinləri Söyüdlü Basar Keçər yolunu bağlayıblar. Kütləvi informasiya vasitələrində verilən məlumata görə yolu açmağa çalışan polislərlə sakinlər arasında qarşı durma yaranıb. Etirazçılar yolu öz maşınları ilə bağlayıb. Onlardan biri bildirib ki, taksinin bir gedişinin qiyməti 2000 dram, təxminən 5 dollardır və hər hansı bir sənədin düzəldilməsi üçün insanlar taksiyə təxminən 10.000 dram pul xərc edirlər. Əgər bu məsələ təkcə 18 kəndə şamil olunacaqsa, o zaman digərləri necə olacaq? Yolu açmırıq. Belə alınmasa İrəvana yollanacaq. Nə normal maaş ödənilir, nə kartof, nə malqara, nə də ət verilir. Nə qədər olar deyə etirazçılar əlavə edib.